Salam hörmətli izləyicilərimiz, deməli bir dənə Padmayk mənzil satışa çıxıb. Bu proyektlər çox gözəldir. Bax, koridor rasxodu bax gördüyünüz qədərdir. 8 kvadratdır. 90 kvadrat metrə yaxındır. Əlavə bax orada sanitar qovşağı da var. Kladovka kimi istifadə etmək olar. Burada geniş hamam otağıdır. Hardasa uzunluğu da 3 metrdən yuxarıdır. Elə bil ki, qonaq otağı ilə böyük yataq otağında fərq yoxdur. Görürsünüz necə genişdir. Yəni buranı qonaq otağı da eləmək olar zalda. Bax bu ikinci yataq otağıdır. Bu da elə bil ki, qonaq otağıdır. Yəni qonaq otağı ilə böyük yataq otağının arasında 20 sm fərq var enində. 89 kvadrat metrdir. Divarları gərclə suvanıb. Burada mətbəxdir. Mətbəxin başında bağlı eyvan var. Bildiyiniz kimi Yeni Bakı yaşayış kompleksində bütün binalarda qaz var. Qarşıda belə açıqlıqdır. Burada mətbəxdir. Altıncı mərtəbədə yerləşir. Qiymət barəsində şərhlərdə məlumat verəcəyik. Videolarımızı bəyənməyi unutmayın. Buyurun.